Rusya'nın Maalesef Azerbaycan'da bugün en çok yayıldığı bir mekan olacak. Dövlət qurumları korrupsiyaya qarşı səmərəli mübarizə üçün ictimai təşkilatların tövsiyələrinə necə əməl edir? İyunun 4-də Şəffaflıq Azərbaycan Korrupsiyaya Qarşı Mübarizə İctimai Birliyi Beynəlxalq Mətbuat Mərkəzində bununla bağlı monitoringin nəticələrini açıqlayıb. Sözü gedən monitoring Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin USAID-in dəstəyi ilə gerçəkləşdirilir. Şəffaflıq Azərbaycan İctimai Birliyinin meneceri Zümrüd İsmailova dəyərli masaya toplananları, dövlət qurumlarına təqdim etdikləri tövsiyələrin necə icra olunması barədə məlumatlandırır. Dəyişiklik əsas ondan ibarətdir ki, əlilliyi olan şəxslər nəhayət ki, demografi qrupların tərkibinə daxil oldu. Yəni, demografi qrup deyəndə, siz də bilirsiniz, minimum istihdam səbətini təşkil edən sosial demografi qruplar var ki, bunlara əsasən yaşayış minimum hesablanır. Və əvvəllər əlilliyi olan şəxslər bu qrupa da, bu qruplara daxil deyildi. Daha sonra müzakirələr başladı. Azadlıq Hərəkatçıları İctimai Birliyinin sədri Təhmasib Novruzov nazir və nazir müavinlərindən narazılığını dilə gətirib. O, rəhbər şəxslərin şikayətçi vətəndaşlara laqeydliyindən güləylənib. Ərzində apardığımız monitor nəticəsində bir nazir və bir nazir müavini qəbul günü qəbulda olmadı. Bir ay ərzində. Nə bir nazir, nə bir nazir mavi, nə bir baş nazir qəbulunda olmadı. Hamısı bir nəfər işçinin oturdur orada, köməkçisi bir kimi. Və ona görə də şikayətlər nazirlərə, nazir mavilərinə olunan şikayətlər də heç bir nəticəsi olmadı. Təhmasib Novruzovun sözləri etirazla qarşılanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi Anar Bayramov bildirib ki, nazir Səlim Müslümov vətəndaşları şəxsən qəbul edir. Yəni, bizim nazir şəxsən bunu qeyd edir. Siz adlarını çəksiniz, bütün nazirlərin bilmirəm ki, şəxsən bizim nazirlərinin əlaqəsi var yoxsa yox. Amma maraqlansanız, hansısa bir müraciəti kimsə müraciət edibsə və bu da canlı şahid ola bilər ki, bizim nazir demək, qəbulda özü iştirak edir, köməkçisi deyil. Çünki nazir qəbulda olanda köməkçisi öz yerində olur. Özü iştirak edir və müraciətləri də özü dinləyir. Ancaq Anar Bayramovun da sözləri etirazsız ötüşməyib. Amma sosial təminat nazirliyi demək olar ki, heç bir telefon xətti cavab vermir, heç bir vətəndaş yoxdur. Siz hansı nömrədirsiniz? Demək olar ki, bütün orada göstərən nömrələr çağırıla cavab verir. Dövlət Sosial Müdafiə Fondunun nümayəndəsi də vətəndaşların qəbulu ilə bağlı səslənən fikirlərə etirazını bildirir. Vətəndaşlar qəbul, elə bir bağlı nəticə olur kimsə. Nazir bir dəfə görüşdə nə qədər adam qəbul edə bilər? Nə qədər adam mümkün, nə qədər olur? Amma nə qədər adam müraciət edə bilər? Yəni, nə qədər müraciət edir, hamı qəbul olmur. Yəni, onun heç bir şey yoxdur. Kim müraciət edir? Şəffaflıq Azərbaycan İctimai Birliyinin hesabat tədbiri korrupsiyaya qarşı mübarizədə belə müzakirələrin önəminin vurğulanması ilə başa çatıb.